Gördüyünüz bu elimdeki açar VAZ-2107'nin açarıdır. VAZ-2107'nin açarının güzel açarıdır. İnşallah kazanırız iPhone 11'i. Bir win saati öz məhzlərimizi və kazino oyunlarımızı bir win saati ilə edə bilərsiniz. Çox sadə çıxarışlar və sadə yatırımlar. İlk yatırıma aşağılar 550 AZN depozit verilir. Sadəcə mənim linkimlə qeydiyyatdan keç, Neymət BJJ promo kodunu qeyd elə, 550 AZN depoziti kazan. Hamı uğurlar, keçdi videoya. Hər bir kəsə salamlar dostlar. Uzun bir müddətdən sonra yenidən qarşınızdayam. Biraz zədə almışdım məşqdə, ona görə videolar ata bilmirdim. Həqiqətən də indi biraz düzəlmişəm. Bu gün mənə nə seçirik dostlar video. Gördüyünüz bu əlimdəki açar VAZ-2107'nin açarıdır. Bu açarı gördüyünüz park bulvar. Park bulvarın qabağındakı ağaclığın yanında gizlədirəm. Bunu tapana dostum Neymət BJJ-dən VAZ-2107 hədiyə. Getdi açarı gizlədə. Gördüyünüz kimi VAZ-2107'nin açarın bağacın altında gizlədirəm. Gəl tap dostum, VAZ-2107'ni apar. Neymət, bu nə video çəksən? Dostlar, zarifat edirəm. Gördüyünüz bu park bulvardayıq. Bugün nəyəcəyik? Bunu nəyəcəyik bugün? Bugün məncə normalı bir video çəkək. Dostlar, bugün nə edirik? Cəmi cümlətani 10 AZN pul var. 10 AZN-lə bugün iPhone udmağa çalışacağıq. Məncə udarsan. Udaram iPhone. Məncə udarsan. 10 manat iPhone uda bilərəm. Yollarını bilirəm, deyəcəm udarsan. Gördüyünüz kimi dostlar, əlimdə iPhone X var. Bugün 10 AZN-lə iPhone 11 Pro Max qazanacağıq. İnanırsan qazana bilərik. Məncə qazanarsan. Gedə görək nə oyundur elə. Allah insan. Utsan izləyicilərinə vermək istəyirsən deyə. İzləyicilərə onu 17 nə deyə biləcək. Yəni prosta ki yalan doğru bilmirəm. Kim tapacaq açarı? Özü də ağacın altında gizlənmişəm. Ömrəm günə etibar yox əzəldən. Bizə dönüb yarpaq olmaq. Hansı ağacdır? Yəni bax gördüyünüz burada bir ağacın altı bu da ki park bulvarının qabağı. Park bulvar. Gedək də başımıza nələr gəlir. 10 manat kartım var. İndi görək nələr gəlir. Deməli dostlar, gəlmişik park bulvardakı həmən iPhone 11-i qazanmaq üçün aparatın yanına. İnşallah qazanarız iPhone 11-i. Bu ikisi də izləyicilərimə hədiyyə verirəm. Başlayalım, aparatı seç izləyicilər baxsın. Bunlar da əziyyət çəkib manatlıq eləmişəm. Məncə qazanarsam. Maksimum şəkildə də. Yəni, abunə olun, başlayaq. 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 Burada, atımlarda. Məncə bir dənə bəsdir, oyna. Qudarıq verin. Arı yeri turlarımız gedir, bax. Bunları 10 dənə satıram da, 10 dənə satıram. Atma da. Bir-bir atmaqdan sonra. Vaxt gedir atmağımızdan. Ən çox vardaşı götürür. Götürəcəm eğer mi? Gəl aşağıdakını götürün. Ha? Nəsə qazana bilmirik. Gözlə. Gözlə. Ya Allah. Başqa arı yeri uda bilərik. Uçaq əladır. Uçaq da canımız sağ olsun.
Başlama. Boş başına kullandığını görüyorum. Oynamıyor. İnsanları aldadırlar. Yalandan bir adam 8 madde yapıp kodunu diyelim. Atarım abi. Bir tane daha söyleyeyim. Yağda ne kadar koyduğunuz yerine? Abi 8 manat var. Biraz kaldı ya. Ya göstereceğim o elini. Ayfa düşman bizdeydi. 3 azen, 7 azen, 7 3 azen. 3 azen kaldı. Ne oldu? Biraz galiba. Biraz. Bir tane. Bunu ötsün de beyaz şu. Bir tane ha ötsün de. Gitti. Gitti gitti yanım. Ama alayım mı? Ayda, ayda. O kadar fark neyse koyabilirsin ha. Ayda, elini onu da atmış mısın? Gel hadi birazdan kuyucuya tutmanız gerekiyor. Daha sonra. Mağlayın, ne kalmışsın? Ne mağlayın? Aklınız şansımız, görev neyini veriyor. Bu da birer değil mi o elini? Bakalım da. iPhone riski geliyor ben çaydım. Kardeş bir iPhone risk edin. Hediye. Hele. Gitti. Gitti. Elnur iPhone da gitti, 10 maat da gitti. Yalan söhbətlərdi, oynamıyor. Boş boş yalandan danışırlar. Oynamıyor da boş boş da pul risk edin. Deməli dostlar, bu videonu çekməkdə məqsədim. Yəni belə boş boş şeylərə. Kuluzu xərclənmiyor, yəni normal bir şeylər xərclənmiyor. Bugünkü videonu sonlandırıram. Özünüzə yaxşı baxın. Öpürəm əlinizi. Sağ olun.